fiyatıyla Ağdere şehri azat edilmişti. 1994. ilin dekabr ayından fevral ayından noyabrına kadar Azerbaycan Respublikası'nın 3. prezidenti Heydər Əliyev Horadiz əməliyyatıyla ve Tərtər ve Qazax əməliyyatlarıyla Azerbaycan'ın işğaldan azad edilen əraziləri mənə gəlir ki, hamımız bilirik. 2016-cı ilin aprel ayında Lələtəpə ve Çolcuq Mərcanlı əraziləri de işğaldan azad edilib. 2017-ci ilin bilirsiniz ki, günlük əməliyyatıyla Naxçıvanın bəzi əraziləri de bugün Cənab Prezident həmin əraziləri ziyaret elədi. Hətta Azərbaycan Dövlət Televiziyası müsahibəsində bunu xüsusi vurguladı. Mənə elə gəlir ki, biz bəzi həqiqətləri deməyə özümüzə borc bilməliyik. Mən Azərbaycan xalqının qələbəsinin bu tariximizin bəlkə də uzun müddətli müharibənin bir qələbəsidir. Çünki Azərbaycan tarixində bəlkə də bu qədər uzun müddətli müharibə olmamışdı. 44 günlük müharibə elə bir ki, 2 aylıq müharibə sayılmaq olar. Əslində, sentyabr ayı, oktyabr ayı və noyabr ayına qədər 3 ay müddətində Azərbaycan xalqı sentyabr ayının 27-sindən noyabrın 8-inə qədər 7 rayonun azad edilməsini gördü və Prezidentin Twitter hesablarında azad edilmiş əraziləri şahid oldular. Nədənsə Azərbaycan xalqı bu qələbə ilə bağlı təbliğat kampaniyalarını çox az yer ayırır və biz bu qələbənin hər halda tariximizin bəlkə də qızıl hərflərlə yazılacaq bir qələbədir. Təəssüflər olsun ki, biz bugün təəssüflə qeyd edirəm ki, siyasi partiyaların rəhbərliyi Cənab Prezidentlə birlikdə Azərbaycanın qurucusu, müasir Azərbaycanın qurucusu Heydər Əliyevi ziyarət etmədilər. Mən bunu təəssüflənirəm və bu Azərbaycan xalqına başucalığı gətirməyən məsələdir. Baxmayaraq ki, biz bugün könüllü şəkildə Ulu Öndər Heydər Əliyevin Fəxri Xiyabandakı məzarını ziyarət elədik və Heydər Əliyev sarayının yaxınlığında heykəlini ziyarət elədik. Bu bizim üçün qürur verici və qürur hissi gətirən bir hadisədir. Mən təbii ki, Qafqaz evi ideyasının mənə gəlir ki, çox fərqli anlaşılmamalıdır. Biz bu qələbəni hər halda Rusiya prezidenti ilə paylaşdıq. Rusiya prezidentinin qarşısında bunu dedik. Çünki bilirsiniz ki, bu 10 noyabr müqaviləsi əslində Rusiyanın kapitulyasiyasıdır və Rusiyanın məğlubiyyətinin kapitulyasiyasıdır. Bilirsiniz ki, Rusiya Xankəndi, Xocalını, Ağdərəni, Laçın dəhlizini işğal altında saxlamaqla Rusiya beynəlxalq sanksiyalarla üz-üzə qalıb. Rusiya, bilirsiniz ki, Azərbaycanın həm yerlərimizi dədəbaba yurtlarından, dəmir qapı Dərbənddən qovublar. Bu, böyük bir hüquqsuzluqdur və Rusiya çox böyük iqtisadi cəhətdən çox zəif durumdadır. Rusiya bugün iqtisadi sanksiyalarla üz-üzə qalan ölkədir. Rusiyada bilirsiniz ki, diktatura hökm sürür və Rusiya Azərbaycan kimi demokratik ölkə ilə müəyyən danışıqlar aparır. Və mən burada bir xüsusi vurğulamaq istəyirəm ki, Azərbaycan xalqı 1992-ci ildə demokratik yolla prezidentini seçdi və Rusiya təəssüflər olsun ki, heç bir seçkidə demokratik prinsipləri gözləməyib. Rusiyada avtoritar və totalitar bir ölkədir və Rusiya məcburdur qonşu ölkələrlə müəyyən, bilirsiniz ki, Ermənistan da və Azərbaycan da demokratik yolla inkişaf eləyir və bu mənada Rusiya iki demokratik ölkə ilə yaxşı münasibətlər qurmağa məcburdur. Çünki əgər Rusiya Ermənistanla Azərbaycan arasında münasibətlərə müdaxilə etməzsə, mənə gəlir ki, bu bölgədə Qafqaz evi ideyası gerçəkləşə bilər və Cənab Prezidentimiz də bunu istəyir və Cənab Prezidentimiz də bölgədə sülhün və əminamanlığın və ölkədə demokratiyanın və inkişafında maraqlıdır. Bilirsiniz ki, buna görə Azərbaycan Respublikasının qanunvericilik hakimiyyətində seçkilər baş tutdu 2020-ci ildə.
Azərbaycanın bəzi rüşvətxor, korrupsioner məmurlar. Sual verirəm, niyə korrupsiyaya qarşı mübarizə idarəsi deyil də dövlət təhlükəsizlik xidməti bu proseslərə həyata keçirdi? Çünki bu proseslərin icra başçılarının rüşvətxorluğu, korrupsiya halları məhz Rusiyanın xüsusi xidmət orqanları tərəfindən həyata keçirilir. Bilirsiniz ki, onlar uzun illər keçmiş SSR-də yetişən, keçmiş SSR-nin belə deyək, konkret desək, o idarəçiliyin, yəni bilirsiniz ki, 69-a qədər Azərbaycanda rüşvətxorluq və korrupsiya halları var idi. Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra Azərbaycanda rüşvətxorluğun və korrupsiyaların qarşısı alındı. Ona görə Azərbaycan bütün SSR məkanında keçici bayraqlar aldı. Əgər Heydər Əliyev vəzifədən uzaqlaşdırılmasaydı, bütün SSR-i demək olar ki, inkişaf eləyə bilərdi və SSR-i dünyanın ən inkişaf etmiş demokratik bir ölkə olardı. Çox təəssüflər olsun ki, SSR-nin dağılmasının səbəbi təbii ki, etnik münaqişələrin artmasına səbəb oldu. Heydər Əliyev əslində SSR-nin türkləşməsi, SSR-nin tamamilə türklərin əlinə keçməsi istəyirdi və türk dilli ölkələrlə, xüsusilə müttəfiq türk dilli ölkələrlə əməkdaşlıq eləyirdi. Mən burada bir xüsusi vurğulamaq istəyirəm ki, yəni Heydər Əliyevin keçmiş bizim Şah İsmail Xətainin və Nadir Şah Əfşarın Teymurun dövründən etibarən, daha doğrusu Ağa Məmməd Şah Qacarın dövründən etibarən Azərbaycanda SSR dövründə bütün Qafqazı, Qafqazda liderə çevrilən ilk türk hökmdarlarından biri idi. Əgər SSR-nin ali katibi olsaydı, SSR-i daha ədalətli idarə olunardı və SSR-də kommunizm ideologiyası zəifləyəcəkdi, SSR-də totalitarizm zəifləyəcəkdi və SSR-i tamamilə bugünkü Türkiyə Cumhuriyyətinin, daha doğrusu Osmanlı İmperiyasının idarəçiliyinə dönə bilərdi. Və mən düşünürəm ki, Heydər Əliyevin SSR-i dövründəki fəaliyyəti araşdırılmalıdır və düzgün təbliğ olunmalıdır. Mən düşünürəm ki, Heydər Əliyev ikinci Şah İsmaildir və mənim üçün Səfəvilər dövlətinin, Əfşarlar dövlətinin və Qacarlar dövlətindən sonra Azərbaycanı çiçəkləndirən, Azərbaycanı dünyanın super dövlətinə çevirmək istəyən bir lider idi. Heydər Əliyevin də məqsədlərindən biri oydu. Azərbaycanda 94-cü ildə imzalanan əsrin müqaviləsi Azərbaycanın super dövlət olmaq iddialarının bir hədəfi idi. Hər halda Azərbaycan bugün super dövlət olmaq iddiası var. Bunun ən böyük maniyyəsi təbii ki, mən düşünürəm ki, rüşvətxor və korrupsioner icra başçılarının olması, onların bir hissəsi həbs olundular və eləcə də xaricdən qrant alan müxalifət partiyaları və qeyri-hökumət təşkilatlarıdır ki, onlar Azərbaycanda demokratik ölkənin inkişaf etməsinin qarşısını alırlar və bilirsiniz ki, Azərbaycanda siyasi məhbusların artmasında bu müxalifət partiyalarının dırnaq arasında çox böyük xidmətləri olub və Azərbaycanın beynəlxalq təşkilatlar qarşısında insan haqlarının pozulması, demokratik haqların pozulması iddialarının gündəmə gəlməsində müxalifət partiyasının dırnaq arasında xidmətləri olub. Əgər onlar bu iddialarından vaz keçərlərsə, əgər icazəsiz aksiyalar keçirməzsələr, Azərbaycanda sərbəst toplaşma azadlığını qanun çərçivəsində, hüquq çərçivəsində, demokratik yollarla həyata keçirsələr, mənəcə ki, Azərbaycan çiçəklənən bir demokratik bir ölkə olar. Bugün Azərbaycanın demokratik ölkəsini olmamasını istəyən qüvvələrdən başında Müsavat Partiyası, Xalq Cəbhəsi Partiyası və Milli Şura dayanır. Onlar Azərbaycanda demokratik dəyişikliklərin, demokratik inkişafın qarşısını alırlar. Dəfələrlə biz bunun şahidi olmuşuq və Cənab Prezident dəfələrlə çıxışlarında o insanlara antimilli ünsür deyirlər. Əlbəttə bu tam həqiqəti əks etdirir və mən bir mənalı şəkildə hesab edirəm ki, onlar bugünə qədər göstərdikləri təbliğat kampaniyalarında bunu sübuta yetiriblər. Hətta burada söyüş terrorunu edən bəzi
İnsanlar bugün bilirsiniz ki Berlin şəhərində Ulu Öndərimiz Heydər Əliyevin abidəsini təhqir edən bəzi o